Salam, Real İntervi efirdədir. Müslüman Nasakalların şurasının baş katibi Məhəmməd Əvril Salam Bakıda səfərdədir və elə bizim həmsöhbətimiz Məhəmməd Əvril Salamdır və onun Azərbaycan da keçirdiyi görüşlər eləcə də bu təşkilatın Azərbaycanla əməkdaşlığının perspektivləri müzakirə olunur. Hər vaxtınız xeyir olsun. Hoş gəlmisiz Azərbaycanla. Ahlan bikum. Məttəb Müslüman Ağsaqqallar Şurasının təşkilat olaraq məqsəd və vəzifələrini istədiyiniz tanışaçılarımıza izah edəsiz və bu gün bu təşkilat hansı missiyanı yerinə yetirir? Müslüman Ağsaqqallar Şurası əslində müstəqil təşkilatdır. Bəli, bizim təşkilatının əsas məqsədi bütün müsəlman ölkələrində sülhün, əmnəmanlığın tam olaraq dəstəklənməsi və möhkəmlənməsindədir. Biz bu missiyanı icra edirik. Elini zamanda belə bir yanaşma. Təbirlə desək, mənim təmsil etdiyim müsəlman ağsaqqallar şurası faktiki olaraq sülh təşəbbüsləri üçün bütün lazımi səyləri göstərir. İmkanlarını sərgəmir. Bizim missiyalarımızdan biri də, mən deyərdim, vacibi də dünyanın müxtəlif güşələrində alışmaqda olan münaqişələrin söndürülməsi üçün əlindən gələni sərgəmir. Siz prezident İlham Əliyevlə görüşdünüz. Prezidentim zikr etdiyiniz məsələlərdən ümumiyyətlə bu görüşün gündəliyindən gələn danışaq. Buyurun. Hər şeydən əvvəl mən cənab prezidentə mənə göstərdiyi münasibətə səmimi qəbulə görə dərin minnətdarlığımı, ehtiramımı bildirmək istəyirəm. Onu demək istəyirəm ki, həqiqətən cənab prezidentin sülhə baxışını mən çox bəyəndim. Mən xüsusilə bir məqamı qeyd etmək istəyirəm və mən bunu vurğulayacağam. Bu dini liderlərin dünyadakı münaqişələrə baxışıdır. Bu baxımdan çox təqdirəlayiqdir ki, Prezident İlham Əliyevin bu məsələyə baxışı son dərəcə də şəffafdır. Söhbət nədən gedir? Prezident də qeyd edir ki, dini liderlər bu məsələlərdə sülhün əldə olunmasında mühüm rol oynamalıdır. Əlbəttə bu təqdirəlayiq haldır. Cənab Prezidentin dini liderlərin dünyadakı iqlim dəyişikliyi mübarizəsinin iştiraki ilə bağlı xüsusi baxışı var. Bu da müstəsna və mühüm əhəmiyyətə malikdir. Xüsusilə COP29 çərçivəsində dini liderlərin bu məsələ ilə bağlı çıxış etmələri, səslərini yüksəltmələri bizim üçün vacib məsələdir. Digər tərəfdən müsəlman siyasi lideri olaraq, müsəlman dövlətinin başçısı olaraq cənab prezidentin sülhsevərliyi, sülhə doğru meyli çox təqdirəlayiq qaldı. Qalib olmağa rəğmən Azərbaycan prezidenti daim sülhə çağırışlar edir. Bu dünyada unikal vəziyyətdir. Biz Müslüman Ağsaqqallar Şurası, eləcə də şəxsən mən, Prezident İlham Əliyevin sülh çağırışlarını yüksək qiymətləndirir və bunu alqışlayırıq. Eyni zamanda mən Müslüman Ağsaqqallar Şurasının üzvü olan Şeyhülislam Hacı Allahşükür Paşazadənin də rolunu burada yüksək qiymətləndirmək istəyirəm. O bütün dünyada qəbul edilən dini fiqurlardan, hətta mən deyərdim, rəmzlərdən biridir. Şəxsən mən düşünürəm ki, belə bir dəstəyi alacağımız təqdirdə dünyada bir sıra vacib məsələləri birlikdə həll edəcəyik. Sizin əfrin yaratdığı fürsətdən istifadə edərək, Prezident İlham Əliyevə məni qəbul etdiyinə görə dərin minnətdarlığımı bildirirəm. Mənə göndərdiyi dəvətə görə Şeyxülislam həzrətlərinə dərin minnətdarlığımı ifadə edirəm. Azərbaycanda bir sıra məhsuldar görüşlərim oldu. Bu bizim üçün çox faydalıdır. Birgə fəaliyyətimiz üçün səmərəli olacağından əminlik ifadə edirəm. Azərbaycanın bu gün mədəniyyətlər arası və dinlər arası dialoqdakı rolunu necə qiymətləndirirsiniz? Çünki siz də görüşlərinizdə qeyd etdiniz ki, yaxın vaxtlarda Azərbaycanda mədəniyyətlər arası dialoq forumu keçiriləcək. Bu əslində təsadüfi deyil. Çünki Azərbaycan ən qədim zamanlardan anateist dinlərin, konfessiyaların birgə yaşadığı məkan olub. Azərbaycanın rolunu necə qiymətləndirirsiniz? Mən düşünürəm ki, Azərbaycan sülh üçün birgə yaşayış prosesində mühüm rol oynayacaq. Mən Azərbaycanın dinlər arası və mədəniyyətlər arası dialoqa verdiyi töhfələri ümumiyyətlə bəşəri rolunu dərinlə bəyənirəm. Çünki Azərbaycan sadəcə ölkə daxilində sülh üçün də birgə yaşayış modelini qurmaqla işini yekunlaşdırmır. Azərbaycan bunu təkidlə və uğurlu şəkildə tətbiq edir. Azərbaycan bu baxımdan dünya üçün bəşəri missiya daşıyan nümunədir konkret nümunələr var. Müxtəlif vaxtlarda burada təşkil olunan dinlər arası, mədəniyyətlər arası forumlar, həmçinin Şuşa şəhərinin İslam dünyasının mədəniyyət paytaxtı seçilməsi, bütün bunların hamısı bir məqsədə yönəlib. Azərbaycan sülh içində birgə yaşayışı təbliğ edir. Vaxt ayırdığınıza görə sizə minnətdarlığımızı bildiririk.